Azərbaycanın 44 gün davam edən vətən müharibəsində qazandığı şanlı qələbə və bu qələbədən sonra regionda yaranmış yeni reallıqlar xarici ekspertlərin maraq göstərdiyi mövzulardandır. Pakistanlı geosiyasi analitik jurnalist Malik Əyyub Sumbalın Tovuzdan Qarabağa adlı kitabı 2. Qarabağ müharibəsindən sonra bu mövzuda yazılan ilk kitabdır. Cənubi Qafqazda yaranan geosiyasi vəziyyətin ətraflı təhlil edildiyi kitabın müəllifi Azərbaycanın səfərləri və iş ilə əlaqədar ölkəmizdə yaşadığı vaxtlar bir neçə dəfə Ermənistanla sərhəddə və qoşunların təmas xəttində yerləşən yaşayış məntəqələrində baş çəkdiyini, işğalçıların törətdikləri dağıntılar və vəhşiliklərin şahidi olduğunu deyir. Elə o vaxtdan da Malik Əyyub Qarabağ münaqişəsi, orada baş verənlər barədə dünyaya obyektiv məlumat vermək üçün kitab yazmaq fikrinə düşüb. What happened that on 12 July when there was this Tovuz incident happened? Ötən ilin iyulunda Ermənistan silahlı qüvvələrinin Azərbaycanın Tovuz rayonuna hücumu baş verəndə bəlkə də çox adam bunun çox təhlükəli olduğunun fərqində deyildi. Bu hücum Azərbaycan ilə Ermənistan arasında hər şeyi dəyişdi. Məhz Tovuz hadisələrindən sonra Ermənistanla Azərbaycan arasında münaqişə barədə kitab yazmağın vaxtı gəldiyini düşündüm. Fikirləşdim ki, dünyaya bu münaqişənin, Qarabağda baş verənlərin təhlilini təqdim etmək lazımdır. The world should know that what was Nagorno-Karabakh and what is the reality about this conflict. Müəllif deyir ki, beynəlxalq auditoriya üçün nəzərdə tutulan kitab həm də vacib bir sənəddir. Çünki burada Azərbaycanın 44 günlük vətən müharibəsində dair faktlar, ha belə sülhün əldə olunması üçün göstərilən səylərə, Azərbaycan, Rusiya və Ermənistan liderlərinin noyabrın 10-da imzaladığı üçtərəfli bəyanatlar məqamlar əksini tapıb. After the war, the Prime Minister Nicolas Pashinyan has a very hard time now because the opposition is trying to come up with their. Müharibədən sonra Ermənistanın baş naziri Nikol Paşinyan indi çətin dövr yaşayır. Çünki o məğlub lider kimi müxalif qüvvələr tərəfindən tənqid olunur. Bundan başqa müharibədən sonra bir çox ölkənin, o cümlədən regional dövlətlərin Cənubi Qafqazla bağlı siyasəti dəyişib. Bu baxımdan Tovuzdan Qarabağa kitabı regionla maraqlananlar üçün faydalı mənbə ola bilər. Gələcəkdə kitabın Azərbaycan və Rus dillərində nəşrini də düşünürük. So, but we will see that maybe in future we will publish that local Azerbaijan edition and maybe the Russian edition as well. Malik Əyyub Sumbal Azərbaycanın 2-ci Qarabağ müharibəsində qazandığı qələbənin regionda yeni reallıqlar yaratdığını deyir. Onun sözlərinə görə Azərbaycan prezidenti müdrik siyasəti ilə ölkəsini güclü dövlətə çevirib və artıq hər kəs Azərbaycanla hesablaşmalıdır. We see every day that President Ilham Aliyev is into the liberated areas and recently yesterday he was there in Susha. Müharibədən sonra Azərbaycan prezidenti İlham Əliyev azad olunmuş ərazilərə tez-tez baş çəkir. Ən son Azərbaycan prezidenti Şuşada olub və Novruz bayramını orada qeyd etdi. Bu, əslində Qarabağ münaqişəsini həll edən Azərbaycanın artıq regionun çox güclü dövlətinə çevrilməsinə dair dünyaya bir mesajdır. Prezident İlham Əliyev bununla o torpaqların Azərbaycana məxsus olduğunu, Qarabağla bağlı bütün məsələlərin Azərbaycanın öz əlində cəmləndiyini bütün beynəlxalq ictimaiyyətə, regionda marağı olan ölkələrə açıq şəkildə nümayiş etdirir. Who have some sort of the orientation towards Armenia, that Azerbaijan will stand on this on these situation after the peace agreements and all this process that's going on. Kitabda Azərbaycan xalqının mədəni irsindən və mənəvi dəyərlərindən, ölkədə müxtəlif millətlər və dinlər arasında olan harmoniyadan bəhs edən bölmələr də var.